Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan Muxtar Respublikası Prokurorluğunda dövlət əmlakının vəzifəli şəxs tərəfindən mənimsənilməsi ilə bağlı cinayət işi açılıb. Bu haqda prokurorluq özü məlumat yayıb. Məlumata əsasən, səhmləri dövlətə məxsus olan Naxçıvan Dəmir Yolları Məhdud Məsuliyyətli Cəmiyyətinin mənimsəmədə şübhəli bilinən keçmiş əməkdaşı Ramin Mirzəyev cinayət məsuliyyətinə cəlb olunub. O, qulluq mövqeyindən istifadə etməklə xeyli miqdarda dövlət əmlakının mənimsənilməsində ittiham olunur. Ona qarşı Cinayət Məcəlləsinin 179.2.3 və 179.2.4-cü maddələri ilə cinayət işi açılıb. İbtidai istintaqın davam etdirildiyi bildirilir. Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Naziri işdən çıxarılıb. Müvafiq sərəncamla general-leytinant Şamı Abdullayev vəzifəsindən azad olunub. Onun yerinə polkovnik Şahin Mirzəyev təyin edilib. Naxçıvan Fövqəladə Hallar Nazirinin dəyişməsi ilə əlaqədar Fövqəladə Hallar Naziri general-polkovnik Kəmaləddin Heydərov Naxçıvana səfər edib. Nazir kadr dəyişikliyi ilə əlaqədar toplantı keçirib və yeni naziri təqdim edib. Naxçıvan Əlahiddə Ümumqoşun Ordusunun bir qrup zabiti təxris olunmaq üçün öz hərbi hissə komandirlərinə raport yazıblar. Onlar ordu komandanı general-polkovnik Kərəm Mustafayevin haqsızlıqlarına etiraz edərək bu addımı atıblar. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda zabitlərin özləri məlumat verib. Raport yazanlar hərbidə ən azı 20 il xidmət edən zabitlərdir. Ordunun baş qərargahındakı mənbənin məlumatına görə kütləvi etirazların qarşısını almaq üçün Kərəm Mustafayev yanvarın 17-sində təcili iclas keçirib. Kərəm Mustafayev əvvəllər belə etirazları ciddi qəbul eləmirdi. Əksinə, etiraz edənləri sərt cəzalandırırdı. Naxçıvanda hakimiyyət dəyişəndən sonra qorxuya düşüb. Dünən təcili iclas çağırıb dedi ki, bu etiraz böyüməməlidir. Bakılakılar xəbər tutmamalıdır. 5 saata yaxın sürən iclasın sonunda əvvəllər haqsızlığa uğrayan, rütbəsi və vəzifəsi əlindən alınan bir neçə zabitin əvvəlki vəzifə və rütbələrinin qaytarılması ilə bağlı göstəriş verdi. Hesab edir ki, bu yolla zabitləri sakitləşdirəcək. Ancaq general indiyə kimi o qədər zabitin evini yıxıb ki, bu yolla etirazların qarşısını ala bilməyəcək deyə bildirilib. Təxris olunmaq üçün raport yazan zabitlərdən biri deyir ki, əslində o Azərbaycan ordusunda qalıb vətənə xidməti davam etdirmək istəyir. Lakin Naxçıvan ordusunda uzun illərdir üzləşdiyi haqsızlıqlara görə təxris olub yaxasını qurtarmaq istəyir. Biz qalıb məmnuniyyətlə ordumuzda xidmət etmək istəyirik. 20 il xidmət etmiş zabitlər ən təcrübəli, orduya lazımlı zabitlərdir. Lakin Kərəm Mustafayev başımıza elə oyun açıb ki, bezmişik xidmətdən. O, bizə özünün şəxsi nökəri kimi baxır. Maaşımızı kəsir, rütbəmizi azaldır. Etiraz edənləri isə cəzalandırıb həbsə atdırır. Biz onun qardaşı, heç bir rütbəsi olmayan Nemət Mustafayevin qarşısında təzim etməliyik. Onun tikintisində qul kimi işləməliyik. Ordudakı bu cür haqsızlıqlar dözməyib neçə zabit və mahi intihar edib. Demək olar ki, hər ay bir intihar hadisəsi baş verir. Hamısı da Kərəm Mustafayevin haqsızlıqları ucbatından. Belə ordu olar, Naxçıvan ordusu həm də korrupsiyanın və rüşvətin içində boğulur. Ümid edirik ki, Müdafiə Nazirliyi müdaxilə edib vəziyyəti nizamlayacaq, yoxsa Naxçıvanda daha pisini yaşadacaqlar bizə deyə zabitlərdən biri vurğuluyub. Şahbuz rayonunun Kolanı kəndini ikiyə bölən 2 kilometr uzunluğundakı Berlin divarının söküntüsünə başlanılıb. Hündürlüyü 2 metr olan bu divar 2012-ci ildə Ali Məclisin keçmiş sədri Vasif Talbovun göstərişi ilə tikilib. Kəndin bir tərəfində yaşayan sakinlərlə digər tərəfin sakinləri arasında ünsiyyəti məhdudlaşdırdığına görə bu hasar xalq arasında Berlin divarı adlandırılıb. Kolanı kəndi Batabat istirahət mərkəzinə gedən yolun üzərində yerləşir. Bu istirahət mərkəzində Vasif Talbova məxsus nəhəng villa var. Sakinlər qeyd edir ki, o ailəsi ilə birlikdə tez-tez bu villaya gedirmiş. Divarın çəkilməsinə səbəb kəndin bir tərəfinin köhnə evlərdən ibarət olmasıdır. Hər dəfə villasına gedəndə bu evlər görünməsin deyə Talbov kəndi iki yerə bölən divarın tikilməsinə göstəriş verib. Kənd sakinlərinin sözlərinə görə divarın o tayındakı üzbəüz evdə yaşayan qohumlarına baş çəkmək üçün 2 kilometrlik divarın başına dolanmalı olublar. Halbuki divar olmasa, yolun o tərəfinə adlayıb dərhal istədikləri məntəqəyə çata bilirlər. Sakinlər qeyd edir ki, divar söküldükdən sonra onların 10 illik həsrətinə son qoyulub. Məlumat üçün bildirək ki, Prezidentin Naxçıvan üzrə yeni səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli də bu kənddə doğulub.
Naxçıvan Prokurorluğu, Naxçıvan Dəmir Yolları Məhdud Məsuliyyətli Cəmiyyətinin vəzifəli şəxslərinə qarşı dövlət vəsaitini mənimsəmə maddəsi ilə cinayət işi açılması ilə bağlı məlumat yayıb. Lakin açıqlamada söhbətin konkret olaraq hansı cinayətlərdən getdiyi ilə bağlı məlumat verilmir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, MMC-də çalışan bir qrup əməkdaşın məlumatına görə artıq qurumun rəhbəri Mahir Əliyev də cinayət məsuliyyətinə cəlb olunub. Onun vəzifə saxtakarlığı, dövlət vəsaitini mənimsəmə və başqa saxtakarlıqlarda günahlandırıldığı bildirilir. Əməkdaşlardan biri qeyd edir ki, Mahir Əliyev həm də işçilərin maaşlarını mənimsəməkdə günahlandırılır. Yoxlamalar zamanı küllü miqdarda yeyinti aşkarlanıb, onlardan biri də maaşların mənimsənilməsidir. Mahir Əliyev bir neçə il əvvəl işçilərinə ixtisar olunduqlarını bildirərək maaş kartlarını əlindən almışdı. Onları təhdid edərək işdən çıxmaqla bağlı ərizə yazdırmışdı. İndi məlum olur ki, onlar rəsmən işdən çıxarılmayıblar. Mahir müəllim onların maaşını hər ay mənimsəyib. Bu cür maaş kartlarının sayı 500-dən artıqdır, deyə şəxs bildirir. Yoxlamalar zamanı MMC sədrinin istifadəyə yararlı vaqonları gizlətdiyi, bir neçə müddət sonra isə onları satdığı da ortaya çıxıb. MMC sədri onlarla istifadəyə yararlı vaqonları öncə gizlədib, bir müddət sonra isə doğrayaraq satdırıb. Əvvəllər dəmir yolu idarəsində işləyən şəxs də kart oyununun qurbanı olduğunu deyir. 2019-cu ildə məni idarəyə çağıraraq ixtisara düşdüyümü bildirdilər və kartımı əlimdən aldılar. Aidiyyatı qurumlara şikayət etsəm də nəticəsi olmadı. Əksinə, şikayət etdiyim üçün məni dəmir yol polisinə çağırdılar. Rəis qəbul edərək məni təhdid etdi. Dedi ki, şikayətimi davam etdirsəm həbs olunacam. Bildirdi ki, dəmir yolu bağlı olduğu üçün ziyanla işləyir. Bu səbəbdən işçilər ixtisar olunur. Sonradan öyrəndim ki, bizi işdən çıxarsalar da maaş kartlarımız aktiv qalıb və hər ay pul köçürülüb. Şəxsən mənim kartıma hər ay 450 manat köçürülürdü. Mahir müəllim bu pulları mənimsəyirmiş, deyə həmin şəxs bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, şimal-şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-7, gündüz 8-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 776 mm civə sunu, nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə havanın arabir yağıntılı olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.